20 yanvar günü xalqımızın qan yaddaşı, qəhrəmanlıq salnaməsinə çevrildi. Yanvarın 19-dan 20-sinə keçən gecə Sovet İttifaqının Mərkəzi Komünist Partiyasının baş katibi Mikhail Qarbaçovun əmri ilə SSRİ Müdafiə Nazirliyi Dövlət Təhlükəsizlik Komitəsi və Daxili İşlər Nazirliyinin qoşun hissələri Bakıya və bir neçə rayona yeridildi. Sovet ordusunun misli görülməmiş tarixi cinayəti və xüsusi qəddarlığı və vəhşiliyi ilə müşahidə olundu. Əhaliyə heç bir xəbərdarlıq olunmadan, fövqəladə vəziyyət elan edilmədən Bakıda 82 nəfər qətlə yetirildi. 20 nəfər isə ölümcül yaralandı. Fövqəladə vəziyyət elan edildikdən sonra Bakıda 21 nəfər qətlə yetirildi. Yanvarın 25-də Neftçalada, 26-sında isə Lənkəranda 8 nəfər qətlə yetirilmişdi. Bakı və ətraf rayonlar daxil olmaqla 131 nəfər öldürülmüşdü. 744 nəfər isə yaralanmışdı. Ümumilikdə Azərbaycanın 150 nəfər 20 yanvar şəhidi var. Və hər il olduğu kimi bu ildə 20 yanvar şəhidlərinin əziz xatirəsini ehtiramla yad edirik. Biz də Allahdan bir daha şəhidlərimizə rəhmət diləyirik. Allah şəhidlərimizə rəhmət eləsin. Ruhları şad olsun. Şəhid anaların qarşısında baş əyirəm. Bu torpaqlarımız bütün şəhidlərimizin qanı bahasına alındı. Hər bir torpaqda bütün şəhidlərimizin qanı var. Yarar qalan qardaşlarımıza da can sağlığı arzu edirəm. Mən ilk öncə Ali Başkomandanımıza dərin təşəkkürümü bildirirəm. Yəni bizə zəfər günün qeyd elətdi. Bütün xalqıma dərin təşəkkür edirəm. Bütün yararlarımıza kömək oldular, dəstək oldular. Həkimlərimizin qarşısında baş əyirəm. Var olsunlar, onların səyi nəticəsində biz həyata qayıtdıq. Bəzi yoldaşlar, qardaşlar hamısı köməkli elədilər. Hamısı bizlərə də dəstək oldular. Allah onları var eləsin. Minnətdaram hamısına. Çox sağ olun. Sizlərə də, sağ olun ki, bizi də sayırsınız. Allah razı olsun hər birinizdən. Var ol, əziz qardaşım. Sağ olun, çox sağ olun. Sağ ol, əziz qardaş, var ol, çox sağ olun. Bugün 20 yanvardır. Azərbaycan xalqının faciəvi günlərindən biridir. Yəni, 1990-cı ildə gecə 23 radələrində heç bir komendant saati elan olunmadan Bakı şəhərinə Rus qoşunları daxil olublar. Əli silahsız insanlara divan tutublar, yüzlərlə insanı qətlə yetiriblər, yüzlərlə insanı həbs ediblər, yüzlərlə insan yaralanıb burada. Bizim ən ağır, tarixdə ən ağır illərimizdən birində 20 yan var. Yəni bunu hər bir Azərbaycanlı qanında Azərbaycanı sevən, vətəni sevən hər bir insan bunu daşıyır. Bu ağır faciələrimizdən biridir. Yəni bununla da yekunlaşmayan Rus qoşunları həmin ərəfələrdə bir neçə gün sonra rayonlarda da qətliamlar törətmişdilər. Yəni hələ bizim yadımızdadır, həmin ərəfələrdə Şirvan şəhərindən Bakıya yürüş olan vaxtı da cəmaatin yürüş edən insanların içərisində avtomobil də sürülmüşdü və orada da dünyasını dəyişən olmuşdu, yaralananlar olmuşdu. Biz millət olaraq öz gücümüzü göstərmişik ki, biz əli silahsız belə Rus qoşunlarının tankının qarşısına çıxmağa qadir xalqı. Və bununla da fəxr duyuruq. Həqiqətən bütün orada şəhid olan qardaşlar, bütün orada qətlə yetirmiş insanlar, hər biri bizim qardaşlarımızdır, hər saqqalarımız bizim atalarımızdır. Orada şəhid olanlar, hər bir insan bizə yaxınlardır. Və bugün də biz onları anım mərasiminə gəlmişik. Yəni biz Şirvan şəhərində şəhidlər xiyabanımız var. Biz özümüzə borc bilirik ki, gəlib onları hər an ziyarət edək. Müstəqil dedikdə hər zaman 20 yanvar şəhidlərinin özümüzə borc bilirik ki, onları ziyarət edək, onların ruhları qarşısında baş əyək. Mən özüm birinci Qarabağ müharibə veteranıyam. Mən özüm öz gözlərimlə görmüşəm belə uşaqların əziyyətin. Tüm uşaqların əziyyətin. Mənim yanında şəhid olan uşaqların da var burada. Demək istəyirəm ki, bunlar bizim vətən uğrunda şəhid olublar. Allah bunlara rəhmət eləsin. Mən bunların əziyyətini mən özüm görmüşəm. Mən özüm bu əziyyəti çəkmişəm. Ona görə bu millətimizə, xalqımıza təşəkkür edirəm ki, beləncə yada salırlardı. Heç vaxt unutulmasın. Allah rəhmət eləsin. Saat 12:00-da 20 yanvar şəhidlərinin xatirəsini bir dəqiqəlik sükutla yad edərək bütün avtomobillər, qatarlar,
Gəmilər səs siqnalı verərək şəhidlərimizin xatirəsini yad etdilər.